Rusya Telegram kanallarında Rusya Müdafiə Nazirliyinin General Polkovnik Rüstəm Muradovu Ukraynadakı Şərq Qüvvələr Qrupunun komandanı vəzifəsindən uzaqlaşdırdığı barədə məlumatlar yayılıb. Bu barədə Britaniya Müdafiə Nazirliyinin Kəşfiyyat Xidməti məlumat verib. Qeyd olunub ki, Rüstəm Muradovun rəhbərliyi etdiyi Şərq Qüvvələri Qrupu Uqlidar şəhəri istiqamətində son aylarda olduqca ağır itkilər verib. Donetsk vilayətinin Uqlidar şəhərinə dəfələrlə hücuma baxmayaraq, onlar şəhəri ələ keçirə bilməyib. Əməliyyatlar Muradovun rəhbərliyi etdiyi qoşunlarda daxil olmaqla Rus şərhçiləri tərəfindən kəskin ictimai tənqidlərə səbəb olub. Kəşfiyyat xidməti bildirib ki, bu Rusiya ordusunda 2023-cü ildə indiyədək ən yüksək səviyyəli vəzifədən azad edilmə halıdır.